Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin saat 16 buraxılışını təqdim edirik. Studiyada Mümtaz Xəlilzadədir. Başlayaq anonslardan. Azərbaycan Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel, Ermənistanın Başnaziri Nikol Paşinyanla üçtərəfli görüşü keçirilir. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana məktub ünvanladı. Ermənistanın təxribatları səngimir. Bu dəfə qeyri-qanuni erməni silahlıları Azərbaycanın hava məkanında sərnişin təyyarələrinə qarşı radio maneələr tətbiq elədi. Xocalı istiqamətində fortifikasiya qurğuları quraşdırmaq cəhdlərinin qarşısı alındı. Türkiyənin Milli Kəşfiyyat Təşkilatı Suriyada əməliyyat keçirdi. 40 mülki şəxsin ölümünə səbəb olan terrorçu məhv edildi. Sinoptiklərdən xəbərdarlıq. Yağış yağacaq, dolu düşəcək, çaylarda sululuq artacaq. Bu dəqiqələrdə Brüsseldə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyanla üçtərəfli görüşü keçirilir. Bununla bağlı hazırlanan geniş reportaja ATV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Prezident İlham Əliyev 15 iyul hadisələrinin il dönümü ilə əlaqədar Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana məktub ünvanlayıb, məktubda deyilir. Hörmətli cənab Prezident, əziz qardaşım, Türkiyədə 15 iyul hadisələrinin 7-ci il dönümündə dövlət çevrilişi cəhdinin qarşısının alınması yolunda canlarını fəda eləyən şəhidlərimizin əziz xatirəsini dərin hörmət və ehtiramla yad edirik. Bu sınaqdan alnı açıq və üzü ağ çıxan Türkiyə xalqı bütün dünyaya iradəsinin sarsılmazlığını, mətinliyini, dövlətçiliyə və demokratiyaya sadiqliyini bir daha bariz şəkildə nümayiş etdirdi. Həmrəyliyinin və milli birliyinin rəmzi olaraq təsis olunmuş Demokratiya və Milli Birlik günü Türkiyə dövlətçiliyinin tarixində böyük şərəf günü olaraq qalacaq və heç şübhəsiz ki, o gün qardaş Türkiyə xalqının sizə olan hədsiz inan və etimadın aşkar təzahürü olaraq ətrafınızda sıx birləşməsi, sizin çağırışınıza dərhal cavab verməsi ölkənizi böyük faciələrdən xilas elədi. Azərbaycan xalqı və dövləti bu mücadilədə ilk anlardan qardaş Türkiyə dövlətinin və xalqının yanında olub. Biz Türkiyə xalqının zəfərini öz zəfərimiz, sevincini öz sevincimiz, hüznünü öz hüznümüz olaraq paylaşdıq və bir millət, iki dövlət olduğumuzu bir daha əyani şəkildə sübut elədik. Əminəm ki, ən böyük sərvətimiz olan sarsılmaz Azərbaycan-Türkiyə qardaşlığını, birliyini və həmrəyliyini qoruyub saxlamaq və gələcək nəsillərə ərmağın eləmək naminə birgə səylərimizi bundan sonra da ardıcıl şəkildə davam etdirəcəyik. Hörmətli cənab Prezident, sizə möhkəm can sağlığı, işlərinizdə uğurlar qardaş Türkiyə xalqına daim əminəmanlıq və firavanlıq arzulayıram. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin dəvəti ilə Belçikada işgüzar səfərdədir. Hörmətli tamaşaçılar, indi Brüsseldən efirimizə qoşulan Vüsal Mətləbdən son məlumatları öyrənəcəyik. Vüsal, hər vaxtınız xeyir olsun, eşidirik sizi. Efirdəsiniz, buyurun. Xoş gördük. Bəli, bir daha Belçikanın paytaxtı Brüsseldən salamlayırıq sizi. Avropa İttifaqının binasından bir qədər əvvəl Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistan Başnaziri Nikol Paşinyanla Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin vasitəçiliyi ilə növbəti görüşü başladı. Bu, liderlərin Brüssel formatında artıq qeyd etdiyimiz kimi 6-cı görüşüdür. Və proqrama əsasən bu görüşün 2 saat davam etməsi nəzərdə tutulur. Bakı vaxtı ilə 15:00-da başlayan görüş 17:00-da bitməlidir. Ancaq biz ötən görüşlərdən, elə Brüsseldə keçirilən görüşlərdən də təcrübədən bilirik ki, adətən bu görüşlər proqramda nəzərdə tutulmuş vaxtdan daha uzun çəkir. Bu, şübhəsiz, aparılan müzakirələrin çox istiqamətli, çox vektorlu olması ilə və gərgin müzakirələrdən xəbər verir. Ümumiyyətlə, deməliyik ki, Brüssel formatı Azərbaycan üçün məqbul format hesab oluna bilər. Bu, ilk növbədə onunla bağlıdır ki, Cənubi Qafqazla bağlı Avropa İttifaqının maraqları ilk növbədə iqtisadi maraqlara söykənir və Azərbaycan Cənubi Qafqazda Avropa İttifaqının ən yaxın iqtisadi tərəfdaşıdır. Və onu da əlavə etməliyik ki, bu format ələri görünən odur ki, beynəlxalq hüquqa adekvatdır və Bakının mövqeyi ilə sinkronluq təşkil edir. Ötən
görüşü hatırlaya bilərik. May ayında, bu ilin may ayında məhz Brüsseldə keçirilən görüşdə Almatı sənədini, 1991-ci ildə imzalanmış Almatı sənədini istinad olunmuşdu Charles Michel'in bəyanatında və tərəflərin bir-birinin ərazi bütövlüyünü, ölçülərini göstərməklə tanıdıqları qeyd olunmuşdu. Bu isə o demək idi ki, faktiki olaraq İrəvan Azərbaycanın ərazi bütövlüyünü Qondarma Dağlı Qarabağ Respublikası hesab etdikləri, hansı ki status bir vaxtlar üzərində dayandıqları, manipulyasiya etdikləri Qondarma Dağlı Qarabağ məsələsi danışıqlar masasında yoxdur. Hələlik biz görüşün bitməsini gözləməliyik, orada aparılan müzakirələrin detallarını təqdim etmək üçün. Dediyimiz kimi, o proqrama əsasən 17.00-da bitməlidir, ancaq hər halda daha uzun çəkə bilər və yəqin ki, görüş bitdikdən sonra mətbuat üçün açıqlama olacaq və həmin açıqlamanın detallarını sizə təqdim etməyə çalışacaq. Hələlik bizdən bu qədər. Çox sağ olun, Vüsal. Ətraflı məlumat üçün təşəkkür edirik. Erməni silahlı dəstələri Zəngilan, Füzuli və Füzuli-Bakı marşrutları üzrə uçuş yerinə yetirən sərnişin təyyarələrinə qarşı radio maniyyə tətbiq edib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, qeyri-qanuni erməni silahlı dəstələr tərəfindən Zəngilan, Füzuli və Füzuli-Bakı marşrutları üzrə uçuş yerinə yetirən Azərbaycan hava yollarına məxsus Gulfstream G280 sərnişin təyyarəsinə qarşı radio maniyyələrin tətbiqi nəticəsində onun GPS pek navigasiya sistemində fasilə yaranıb. Sərnişin təyyarələrinə qarşı əvvəllər də bu fakt qeydə alınıb. Bununla bağlı Rusiya sülhməramlı kontingentinin komandanlığına dəfələrlə edilən müraciətlərə baxmayaraq heç bir tədbir görülməyib. Müdafiə Nazirliyinin daha bir məlumatını diqqətinizə çatdıraq. Bugün saat 10 radələrində Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Xocalı istiqamətindəki mövqələrimiz qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bir sıra ölkələrin vətəndaş cəmiyyəti təşkilatları Ermənistanın Azərbaycanla həmsərhəd bölgəsində arazdəyəndə tikintisi aparılacaq metallurgiya zavodunun həm insanlara, həm də planetimizə potensial zərərli təsirlərinə və baş verə biləcək ekoloji fəlakətə etiraz olaraq bəyanat yayıb. Bəyanatda qeyd edilib ki, Azərbaycan tərəfinin razılığı olmadan sərhəddə belə bir zavodun tikintisi 1991-ci ildə qəbul olunan ESPO konvensiyasının kobud şəkildə pozulması deməkdir. Mən burada Avropada Qafqaz bölgəsi haqqında xəbər eşitdim. Bu yaxınlarda Azərbaycan prezidentinin çıxışında deyilirdi ki, Ermənistan ətraf çayların, xüsusilə də qonşu ölkələrin, o cümlədən Azərbaycanın çaylarını çirkləndirən sənaye obyektləri tikməyi planlaşdırır. Düşünürəm ki, belə bir layihənin ətraf mühitə təsiri bizim hamımızı narahat etməlidir. Vətəndaş cəmiyyəti təşkilatlarının üzvləri bildirirlər ki, İrim İlyası metallurgiya zavodunun yaradılması beynəlxalq səviyyədə qəbul edilmiş standart və prinsiplərə, xüsusən də transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi üzrə BMT-nin Avropa İqtisadi Komissiyası konvensiyasında ifadə edilənlərə açıq şəkildə məhəl qoyulur. Şadam ki, media qurumları qarşısında transmilli şirkətlərin arazdəyəndə yata keçirdiyi layihələrlə narahatlığımı ifadə edə bilirəm. Bu, bizim azərbaycanlı həmkarlarımızla birlikdə bütün dünyada həyata keçirdiyimiz bircə kampaniyadır. Transmilli şirkətlər karbon qazı emisiyasının səviyyəsini artıran zavodların qurulmasına maraq göstərir. Vətəndaş cəmiyyətinin üzvləri bildiriblər ki, Ermənistan və Amerika Birləşmiş Ştatlarının birgə layihəsi olan metallurgiya zavodu 16.500 kvadrat metr ərazini əhatə edir. Zavodun illik istehsal gücünün 180 min ton olacağı gözlənilir. Təəssüflər olsun ki, bu layihə yeni ekoloji fəlakətə səbəb olacaq və buna görə də biz öz narahatlıqlarımızda həmrəyik. Mən Azərbaycanda ətraf mühitin çirklənməsi məsələsi ilə bağlı narahatlığımı bildirirəm. Bu gözəl planetin sakini olaraq özümüz və gələcək nəsillərimiz üçün planetimizi qoruyub saxlamaq bizim kollektiv məsuliyyətimizdir. Azərbaycanda ətraf mühitin çirklənməsinin narahat verici həddi olması bizdən qəti addımlar tələb edir. Ətraf mühitin çirklənməsinin fəsadları Azərbaycan xalqı üçün dəhşətli olmaqla yanaşı, ekosistem və biomüxtəlifliyə ziyan vurur. Qabaqcıl təcrübəmizi, texnologiyamızı paylaşaraq, biz çirklənmənin fəsadlarını azaltmaq və ekosistemi bərpa etmək üçün strategiya işləyib hazırlaya bilərik.
Təşkilat üzvləri qeyd ediblər ki, bu ekoloji təsir insan sağlamlığına və həyat təhlükəsizliyinə, fauna və floraya, torpağa, havaya və su strukturlarına mütləq təsir göstərəcək. Bəyanatda BMT-nin Ətraf Mühit Proqramı, Ümumdünya Səhiyyə Təşkilatı, BMT-nin Ətraf Mühit üzrə xüsusi məruzəsi və BMT-nin Zərərli Maddələr və İnsan Hüquqları üzrə xüsusi məruzəsi kimi müvafiq beynəlxalq təşkilatlara bu vəziyyətdə reaksiya verməyə və müvafiq tədbirlər görməyə çağırış edilib. Kamil Eldiroğlu, ASTV Xəbər. Elə yeri gəlmişkən, hörmətli tamaşaçılar, Ermənistanda daxili ictimai siyasi iqtisadi böhran daha da dərinləşir. Ölkədə mitinglər, etiraz aksiyaları, küçə yürüyüşləri və itaətsizlik aksiyaları səngimək bilmir. Sərhədyanı bölgələrdə isə yerli əhali işsizlik səbəbindən kəndləri tərk edir. Daha ətraflı növbəti süjetimizdə izləyək. Ermənistanda kənd təsərrüfatı ilə məşğul olan fermerlərin etirazları davam edir. Bu dəfə Naxçıvan Muxtar Respublikası ilə həmsərhəd Vedibasar bölgəsində fermerlər ayağa qalxıblar. Yetişdirdikləri ərik məhsulunu sata bilməyən etirazçılar İravan Dəvəli Arazdəyən magistral yolunu bağlayıblar. Başnazirlə kənd təsərrüfatı nazirinin onların şikayətini dinləməyəcəkləri, təqdirdə yolu açmayacaqlarını bəyan ediblər. Fermerlərin sözlərinə görə onlara məhsullarını İravan bazarlarında satmalarına imkan verilmir. Bunun üçün haqq tələb olunur. Fermerlər Rusiya bazarlarına çıxışın da bağlanmasından şikayət edirlər. Bu arada Vedibasar mahalının Naxçıvanın Sədərək rayonu ilə həmsərhəd olan Arazdəyən kəndində vəziyyət daha acınacaqlıdır. Arazdəyən kəndinin icra nümayəndəsi Saru Ayvazyanın media nümayəndələrinə dediklərinə görə işsizlik səbəbindən insanlar kütləvi şəkildə kəndi tərk edirlər. Arazdəyən 90-cı illərin əvvəllərinə kimi nəinki Vedibasar mahalında Ermənistanda ən inkişaf etmiş kənd hesab olunurdu. Ayvazyan deyib ki, biz daim öz ticarətimizi Naxçıvanla edərdik. Onlardan biz heç vaxt pislik görməmişik. Ümumiyyətlə, Arazdəyən Naxçıvanla Ermənistan arasında bir ticarət körpüsü idi. Biz çox istəyirik ki, bu münasibətlər yenidən bərpa edilsin. Arazdəyən eyni zamanda vaxtilə Bakı-İrəvan dəmir yolu xəttinin üstündə yerləşən ticarət qovşağı idi. Minlərlə ailələr həmin dəmir yolu qovşağının imkanlarından yararlanaraq çox yaxşı dolanırdılar. Arazdəyən əhalisinin böyük bir hissəsi işsizlik səbəbindən kəndi tərk edərək xarici üst tutublar. Tərk edənlərin mütləq əksəriyyəti isə gənclərdilər. İcra nümayəndəsi həmçinin bildirib ki, əgər burada inşa olunan metallurgiya zavodu fəaliyyətə başlayarsa, insanların sağlamlığına ciddi təsir edəcək və Arazdəyəndə olub qalan insanlar da kəndi tərk edəcəklər. Onu da qeyd edək ki, Vedibasar mahalının Naxçıvanla həmsərhəd olan Çanaqçı və Qaraxaç kəndlərinin aqibəti də Arazdəyəndən fərqli deyil. Rövşən İlyasov, ASTV Xəbər. 7 il əvvəl çevrilişə qarşı dirəniş zamanı Türkiyə bayrağı ilə yanaşı Azərbaycan bayraqları da dalğalandırılıb. Bu, iki qardaş xalqın bir-birinə bağlılığının daha bir sübutu idi. Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı Demokratiya və Milli Birlik günü münasibətilə keçirilən anım tədbirində bu barədə danışıb. Səfir deyib ki, xalq həmin gecə 81 vilayətdə öz iradəsini göstərdi və bir daha demokratiyaya sahib çıxdı. Ailələrə qarşı göğsünü 15 iyul hadisələri Türkiyənin sabitliyinə və gələcəyinə qəsd idi. Bunu Türkiyənin Gəncədəki başkonsulluğunda keçirilən tədbirdə başkonsul Rəcəb Öztop bildirib. Çıxışlarda FETÖ terror təşkilatının Türk xalqını fəlakətə sürükləməsinin qarşısını almaqda qardaş ölkə Azərbaycanın da dəstəyindən söz açılıb. Tədbirdə 15 iyul şəhidlərinin xatirəsi yad edilib, hadisələrdən bəhs eləyən sənədli film nümayiş etdirilib. Tabii bütün bu süreç aslında şunu da gösterdi bize. Türkiye 1923 yılında da olduğu gibi hep bir tehditle karşı karşıya kaldığı an hiçbir terör gücüne, yabancı güce herhangi bir tehdide karşı boyun eğmeyeceğini, birlik ve beraberliğine zarar vermeye niyetlenen dahi olsa topyekün bir karşılık vereceğini Türk toplumu tüm gücüyle gösterdi. Aynısını yine 15 Temmuz'da da çok çarpıcı bir şekilde gördük. Ve günler geçtikçe, yıllar geçtikçe de önümüzdeki yıllarda da bizim her türlü tehdide karşı hazır olduğumuzu en güzel şekilde görmüş olduk.
Türkiye Milli Keşfiyat Təşkilatı 40 mülki şəxsin ölümünə səbəb olan terrorçunu zərərsizləşdirib. PKK'nın əsas figurlarından hesab edilən Heysəm Cuma Suriyanın şimalında həyata keçirilən əməliyyat nəticəsində məhv edilib. Kod adı Heysəm Abu Daham olan PKK üzvü 2019-cu ildə Cerablusda, 2020-ci ildə isə Afrinin mərkəzindəki bazarda terror aktı törətmişdi və nəticədə 11 uşaq olmaqla 40 mülki şəxs həlak olmuş, 50-yə yaxın adamsa yaralanmışdı. Amerika Birleşmiş Ştatlarının Hörmüz Boğazında gəmiləri İranın hücumundan və qadağa tədbirlərindən qorumaq üçün bölgəyə F-16 təyyarələri göndərəcək. Məqsəd burada bir həftədən artıqdır patrul xidmətində olan A-10 hücum təyyarəsinin imkanlarını artırmaqdır. Birleşmiş Ştatlar Müdafiə Nazirliyindən bildiriblər ki, F-16'lar boğazdan keçən gəmilər üçün bir növ çətir rolunu oynayacaq və hərbçilərin ərazidə görmə sahəsini genişləndirəcək. Cənubi Koreya Prezidenti Yun Suk-yeol Ukraynaya elan olunmamış səfər eləyib. Dövlət başçısı ilk olaraq kütləvi qətillərin törədildiyi Buçada və İrpendə raket hücumlarına məruz qalmış yaşayış məntəqəsində olub. Səfər çərçivəsində Cənubi Koreya liderinin Ukraynalı həmkarı Volodymyr Zelenski ilə də görüşü planlaşdırılır. Rusiya ordusunun Ukraynanın şəhərlərinə hava hücumları davam edir. Bu gecə Ukraynanın cənub vilayətlərində dəfələrlə hava həyəcanı elan edilib. Zaporojye hərbi administrasiyası vilayətin 2 dəfə dron hücumuna məruz qaldığını açıqlayıb. Hücum nəticəsində infrastruktur obyektinə ziyan dəyib, bir nəfərin yaralandığı bildirilir. Ümumilikdə gecə saatlarında Rusiya ordusu Ukrayna ərazisinə 6 şahid dronu ilə hücum edib. Pilotsuz uçuş aparatlarından 4-ü vurulub. Kanar arxipelaqının La Palma adasında meşə yanğınları tüğyan edir. Yanğın bugün səhər saatlarında başlayıb. Yerli rəsmi dairələrin məlumatına görə alov 140 hektar torpaq sahəsinə ziyan vurub. Təhlükə səbəbindən onlarla sakin təxliyə edilib. Xatırladaq ki, bu 2021-ci ilin sentyabrında vulkan püskürməsindən sonra adada ilk təbii fəlakətdir. O zaman 2000 ev dağılmış, minlərlə insan isə fəlakət bölgəsindən çıxarılmışdı. İqlim dəyişiklikləri Amerikanın Florida ştatında okeanografları narahat edir. Dəniz suyunun normadan artıq qızması Florida arxipelaqının əsas hissəsini təşkil edən mərcan riflərinə dağıdıcı təsir göstərir. Milli Okean və Atmosfer Tədqiqatları Administrasiyasının Miami yaxınlığında apardığı monitoring mərcan riflərinin ağardığını aşkar edib. Rəngli yosun simbionlarının rifdən uzaqlaşması, riflərin dağılmasına və nəticə itibarilə bölgənin ekoloji tarazlığının pozulmasına səbəb olur. Alimlər laboratoriyada yetişdirilmiş sağlam mərcanların riflərə transplantasiyasını təşkil etməklə bu prosesin qarşısını almağa çalışırlar. Davam edirik, hörmətli tamaşaçılar və indi biz mədəniyyət paytaxtımız Şuşaya bağlanırıq. Əməkdaşımız Vüsalə Məmmədzadə Vaqif Poeziya günləri ilə bağlı bugünkü tədbir barədə bizə məlumat verəcək. Vüsalə, sizi salamlayırıq efirimizdə. Eşidirik sizi, buyurun. Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi, Vaqif Poeziya günləri artıq ikinci gündür ki, Şuşada davam edir. Elə başlanğıcını Qazaxdan götürən Vaqif Poeziya günləri Şuşada davam etdi. Dünən çox zəngin bir proqram var idi. Bir-birindən maraqlı açılışlar, tədbirlər, sərgilər keçirildi. İstər yaradıcılıq mərkəzində olsun, istər Xalça Muzeyinin Şuşa filialında olsun, istərsə də Mehmandarovların malikanəsində olsun və gecə saatlarına qədər davam etdi Vaqif Poeziya günləri. Bugün isə elə başlanğıc da Vətənim Qarabağ adlı poeziya saatı ilə başladı və burada Türk dünyasından olan şairlər, yazıçılar iştirak etdi ki, onlar öz yazdıqları əsərləri təqdim etdilər və iştirakçılara, qonaqlara. Bundan əlavə mükafatlandırma mərasimləri oldu ki, bu da məhz Azərbaycan üçün dəyərli olan Türk şairlərinin, xalqlarının şairlərinə, yazıçılarına bu mükafatlar verildi və bu poeziya saatı çərçivəsində müxtəlif şeirlər səslənir. Şeirlərin də
əsasən mövzusu vətənpərvərlik mövzusundaydı. Məhz şəhidlərimizin ruhuna yazılmış şeirlər də burada təqdim olundu və qeyd etmək istəyirəm ki, bu poeziya saatı birazdan yenidən davam edəcək və sonda da Vaqif Dünyası adlı musiqili poetik tamaşa olacaq ki, onunla biz şahid olacağıq və burada da müxtəlif yazıçılar, o dövrün klasik şairləri, ədibləri canlandırılacaq və bununla yanaşı da məşhur, elə qeyd etdiyim kimi, Molla Pənah Vaqiflə Vidadinin məhz o məşhur dueti təqdim olacaq. Hələ ki, Vaqif poeziya günləri haqqında, bugünkü tədbir haqqında bu qədər söz sizdədir. Çox sağ olun, Müsalə. Təşəkkür edirik ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, Ağcabədidə rayon sakinindən çətənə bitkisi və qurudulmuş marixuana götürülüb. Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində çətənə bitkisinin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən rayonun Hindarx qəsəbə sakini Rauf Ağayev saxlanılıb. Onun yaşadığı ünvanda 41 ədəd aqrotexniki üsulla yetişdirilmiş çətənə bitkisi və 3 kilogram 290 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanıb, araşdırmalar aparılır. Son günlərdə dünya birjalarında Azerlight markalı neft bahalaşmaqdadır. Azərbaycan neftinin bir bareli hazırda 84 dollar 10 sentə təklif olunur. Brent markalı neftin də qiyməti artaraq bir bareli 79 dollar 87 sent. Light markalı neftin bir barelinin qiyməti isə 75 dollar 42 sent olub. Ekspertlər hesab edir ki, buna səbəb OPEC Plus koalisiyasının neftin azaldılması ilə bağlı qərarları, eləcə də mövsimi olaraq neftə və benzinə tələbin artmasıdır. Azərbaycanın bu ilki dövlət büdcəsi bir barel neftin orta qiyməti 60 Amerika Birləşmiş Ştatları dollarından hesablanıb. Azərbaycan ixracatının əhəmiyyətli hissəsi neft və qaz məhsulları təşkil edir. Baxımdan neftin rivazəli qiymətinin artması ölkəyə daha çox valyutanın daxil olmasına və bütövlükdə həm fiskal gəlirlərimizin, həm də dövlət neft fondunun gəlirlərinin artmasına imkan yaradır. Baxımdan mövcud qiymət bir tərəfdən büdcə öhdəlikləri yerinə yetirilməsi, digər tərəfdən xarici valyuta ehtiyatlarımızın artırılması baxımından vacibdir. Bu da təbii ki, bu baxımdan təbii ki, neftin dünya bazarı qiymətinin artması Azərbaycan üçün dövlət gəlirlərinin artması daxil olmaqla bütövlükdə maliyyə imkanlarının genişləndirməsinə xidmət edir. Və hörmətli tamaşaçılar, sinoptiklər xəbərdarlıq edir. Sabahdan iyulun 18-inə də ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir leysan xarakterli yağış yağacağı gözlənilir. Temperatursa ötən günlərlə müqayisədə 5-8 dərəcə enəcək. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Yağıntılar nəvə qədər bəzi çaylarda mümkün sel və daşqından qorunmaq üçün sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə olunur. Bundan əlavə, güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin, güclü küləyin baş verən yanğınların söndürülməsi ilə əlaqədar yaratdığı çətinlikləri nəzərə alaraq, küləkli hava şəraitində yanğın təhlükəsizliyi qaydalarına xüsusilə ciddi riayət edilməlidir. Yay fəslində insanların istirahat üçün çimərliklərə üst tutduğunu nəzərə alaraq xatırladırıq ki, güclü küləkli havada dənizə girmək təhlükəlidir. Belə, ASTV Xəbərin saat 16 buraxılışını təqdim etdik. Saat 20-də ASTV Xəbərin əsas buraxılışında görüşəcəyik. Təki sağlıq olsun. Sağ olun.